Ukraynanın NATO-ya üzvlük məsələsi Alyansın sabah baş tutacaq samitinin gündəliyində olmayacaq. Bu barədə NATO-nun baş katibi Jens Stoltenberg samitə əsr olunmuş briefing zamanı deyib. O qeyd edib ki, Ukraynadakı müharibə NATO ilə Rusiya arasında münaqişəyə çevrilməməlidir. Əks halda daha çox insan itkisinə və dağıntılara səbəb olacaq. Sabahçı samitdə biz əlavə qərarlar qəbul edəcəyik. Ölkə liderlərinin bütün sahələrdə NATO-nun mövqeyini gücləndirməyə razılıq verəcəklərini gözləyirəm. Quruda, havada və dənizdə olmaqla şərq cinahındakı qüvvələrimizin artırılması planlaşdırılır. İlk addım NATO-nun 4 yeni döyüş qrupunun yerləşdirilməsidir. Bunlar Bolqarıstan, Macaristan, Rumıniya və Slovakiya kimi ölkələrdə nəzərdə tutulur. Bu o deməkdir ki, Baltikyanı ölkələri və Polşadakı qüvvələrimizdən yanaşı Şərq cinahında NATO-nun 8 çox millətli döyüş qrupu olacaq, yəni Baltik dənizindən Qara dənizə qədər.